Məmmədov Tunar 15 yaşı var 2008-ci ilə. Rəşad Dağlı 16 yaşında TGS-in yarışmasında iştirak eləmişdi. Amma sən 15 yaşında. Yani elə bir arzum var idi ki, oynamaya kanadayım, qismət olmadı. SMS ilə yarış səncə nə dərəcədə ədalətli oldu? Səhnə arxası da var və feydarlar onu görmür. Yıxılmayın, tamatda barmağımı bir dəfə qatdım. O qafiyədən sonra çox adam istəyir işlərimə barmaq eləsin. Salam, hər vaxtınız xeyir olsun. Əziz Meyxun Apresi izləyənlər, fərqli bir atmosferdə yenidən sizin görüşünüzə gəlmişik. Biz bu çəkilişi əslində çoxdandan planlaşdırmışdıq, amma elə bir vəziyyət yarandı ki, bizim çəkilişi təyin etdiyimiz gündə qar yağdı. Söhbəti uzatmaq istəmirəm, sizə qonağımı təqdim eləmək istəyirəm. Qonağım isə Tunardır. Tunar, salam, necəsən? Nə var, deyəm? Salam, mən də salamlayıram. Sizi də, izləyiciləri də. Teşəkkürsünüz. Tunar bu yaxınlarda mənim qabağıma çıxdı söz savaşı yarışından. Xoşuma gəldi, həqiqətən də çox xoş oldu mənə. Mən də istədim səninlə bir video çəkək və bizi izləyənləri təqdim edək. İstəyirəm, biz sən Tunar kimi tanıyırıq, ətraflı olaraq da özün haqqında məlumat verir ki. Məmmədov Tunar, 15 yaşım var, 2008-ci ilə. 10-cu sinifdə oxuyuram, hal-hazırda Ceyran Batan qəsəbəsində yaşayıram və sizin də bir çox kütlənin də bildiyi kimi Meyxanda da Maçlıqa məktəbini təmsil edirəm. Bu günlə Meyxana Plus-da olmaq necə bir hissdir? Meyxana Plus-da olmaq çox gözəl bir hissdir. Həm də mən Meyxana Plus kanalının daimi izləyicisi olduğuma görə mənim üçün daha da qürur verici, daha da çox sevindirici bir hissdir. Orta təhsil alırsan hal-hazırda və gələcəyin sənin qabaqdır. Ümumiyyətlə, gələcək haqqında nə düşünürsən? Gələcək haqqında yəqin ki, bu Meyxana barəsində olar bu sual. Ancaq məni sevən kütlənin qəlbini oxşamağı, məni sevməyən kütlənin kütləyə özümü sevdirməyə yaxşı Meyxanlıyım. Tunar, biz sən yarışda təkbətəklərlə tanımışıq da, yəni hal-hazırda kiminə təkbətək demək istəyərsən? Belə cavab verərəm ki, mənə elə gəlir hər cavan meyxana deyənin, hər gənc meyxana deyənin içində bir arzu var ki, hansısa böyük bir ustadla meyxanın desin, bu təkbətək olmasa belə. O arzu məndə rəhmətli Vüqar Biləcəliklə var idi ki, yəni elə bir arzum var idi ki, o ilə meyxana deyim, qismət olmadı. İndi də sözüm böyük çıxmasa, sözün haqqını verən yaxşı meyxana deyən, hər bir meyxana deyənlə Meyxana deməyə təkbətək demək istəyərəm, hazırsan hətta. Əsgərliyi haqqında nə fikirləşirsən? Vaxtı çatanda inşallah birinci növbədə onu istəyib fikirləşirəm. Vaxtı çatandan sonra mən də hər bir vətəndaş kimi öz dövlətimə xidmət eləməyə, qulluğunda dayanmağa hazıram. Sənə bu vaxtda cəhət sənət yolunda kim dəstək oldu? Mən bir nəfərin adını çəksəm, bu digərlərinə haqsızlıq olar. Mən elə bil, Allah elə bir insanlar nəsib elədi meyxanda, mən elə bir insanlarla əlaqəm yarandı, mənə dəstək oldular ki, həqiqətən də yəni çox yaxşı insanlar bu meyxana deyənlərdən söhbət gedir. Ona görə bir nəfər etsəm haqsızlıq olar, bir daha çox meyxana deyənlər mənə dəstək olublar. Bir də bunu demək istəyirəm ki, dəstək olmaq mənə eləcək ki, o demək deyil, toy aparasam və yaxud nəsə deyəsən, elə meyxana deyənlər var ki, mən meyxana deyəndə onların mənim biletimi bəyənməyi mənim üçün dəstəkdir. Çox böyük bir şeydir ki, o ustad mənim meyxanamı bəyəndi. Allah böyük ustadlarımızı, dünyasını dəyişən ustadlarımızı rəhmət etsin, qalanlara da can sağlığı versin inşallah. Paratuna belə deyim, Elçin, Məşəd Baba, Balaəli, Ələkbər, Rəşad Dağlı, Pərviz Bülbülə. Görürsən, bunlar komanda şəklində bu şairlər müxtəlif dövrlərdə də olsa ikili yaradıb meydana çıxmışdılar. Düzdür. Sən indi kimi nə istəyərsən ki, bir ikili yaradasan və oynan meydanlara çıxasan həmin o meyxanasıyla? Yenə bəyəxşi suala cavab verdiyim tərzə cavab verəcəm buna da ki, sözün haqqını verən, yaxşı söz deyən hər bir kəsinə, cavan meyxana deyənlərin arasında mənim dostluq elədiyim həddindən artıq çox adam var. Birini sayını da bilmirəm də, yəni hamilə aram yaxşıdır. Yəni hamısından daha hazıram, əgər elə bir vəziyyət yaransa, hamilə aram yaxşıdır, sözümüzü də deyərik inşallah. Mən gördüm o belə deyək, söz yarışında sənin vəzinlər rahat düşməyib. Yəni ki, həqiqətən də hamımıza ləzzət eləyirdi. Bilmək istəyirəm, bütün vəzinlərdə rahat meyxana deyə bilirsən, yoxsa? 2 il müddətində başlamışam meydanlarda meyxana deməyə. 5 il deyərəm ki, 5 ildə özümdə o bacarığı hiss eləmişəm. Bu 2 il müddətində də elə bir meydan olmayıb ki, orada hansısa bir qafiyə açılsa mən deyə bilməyim. Belə bir istisna halda olub ki, bu dəfə açıblar, heç vaxt eşitmədiyim bir bəhir. Deyə bilməmişəm, amma bir həftədən sonra gəlib o meydanda həmin qafiyəni yenə tutublar, həmin bəhri. Mən orada bacardığım qədər demişəm.
SMS ilə yarış səncə nə dərəcədə ədalətli oldu? Mən belə deyirəm ki, söz savaşı yarışması digər yarışmalardan daha çox ədalətli idi. Aha. Çünki hər şeyin səhnə arxası da var və xeydarlar onu görmür. Hı-hı. Mən orada iştirakçı olaraq deyə bilirəm ki, çox ədalətli yarışdı. Amma ki, bu meyxana yarışması olduğuna görə SMS hər şeyi bəlli eləyə bilmirdi. Sözün dəyəridir. Bir yerdə ədalətlidir, bir yerdə ədalətsizdir. Amma əsas favoritlər kimləridir sənə görə? Yarış iştirakçısı var. Bəli, bəli. Bir dənə qalib Xocalı. Bəli, əskər də var idi. Hə, var idi. O da mənim xoşuma gəlmişdi. Belə bir şey edim ki, mənim düşüncəm belədir ki, yaxşı meyxanadır, rol oynamır da. Çünki hərənin fərqli zövqü var. Ələsgər çox yaxşı meyxana deyir, ola bilər. Amma mənim zövqüm biraz başqadır, başqa səbki də. Amma yəni, nəyə nəzərdə tuturam? Belə favoritlər ki, var idi əsasən, yəni ki, hamı qalibiyyətə namizət bilirdi o insanları. O insanlar amma çıxdılar, bir də sənsən onlarda ki, 4-1-də yarışı tərk edirdim. Məncə, sənin bayaqla dediyin bir tərəfdən ədalətli, bir tərəfdən ədalətsiz prinsipi məncə biraz pozulur, daha çox ədalətsizliyə yol açır məncə. Mənim fikrimlə razısan, bilmirəm, yoxsa yox? Yenə də deyirəm də, mən hər şeyi deyə bilmirəm, səhnə arxası var idi. Yəni, yarışın təşkilatçıları deyim də, belə. Nahat çəkmirəm, həqiqətən də ədalətli insan olduğuna görə. Mən yarışdan tanımışam, ona heç bir alışverişim yoxdur ona. Sadəcə şahid olduğumu deyirəm ki, çox ədalətli insan olduğuna görə. Mən onun sözü deyirəm ki, yəni o yarışda var idi ədalət. Tunar, sənə bir sual da verim. Bilməyəm, orta məktəbə necə oxuyursan? Ümumiyyətlə, tarixlə aran necədir yəni? Tarixlə aram pis də deyil, yaxşı da deyil. Normal da belə deyim. Ədəbiyyata daha çox üstünlüyü verirəm. Ədəbiyyata daha çox üstünlüyü verirsən. Ümumiyyətlə, belə tarix yazmaq haqqında fikirlərin var yoxsa? Mən elə gəlir ki, hələ ki yazmamışam o tarixi. Bir addım atmışam sadəcə. İnşallah gələcəkdə qismət olar. Tarix yazanlardan olar. O vaxtı Rəşad Dağlı 16 yaşında Dəgəlsin yarışmasında iştirak eləmişdi. Amma sən 15 yaşında belə bir yarışda iştirak elədin. Məncə, bir balaca da olsa tarixə adı yazdıra bilmirsən. Bəlkə nə. Amma mənə elə gəlmir hal-hazırda. Sən bu sənətin başına düşən kərpiz olmasan, hərbi dərslərində sinifdən də xariz olmasan, öz vaxt yorluğa vur, güya ki ifliz olmasan, yıxıl bayın kamatda varmağımı bir dəfə qatda. Yıxıl bayın kamatda barmağımı bir dəfə qatda. Tunar, səni məşhur edən qafiyə haqqında sual var. İşlərimə barmaq eləyən yoxdur. O qafiyədən sonra çox adam istəyir işlərimə barmaq eləsin. Mən yenə də elə əvvəlki kimi böyüklərin sözündən belə deyim də, Loriqildə oturub durdum, böyüklərdən məsləhət aldım, onları yerinə yetirdim. Yenə əvvəl necə indi də elə. Amma kənardan müdaxilə eləmək istəyənlərə icazə vermədim. Aydın, mən sənə bir şey deyim, təcrübəli bir insan kimi deyirəm sənə. Demirəm kimlərin başına gəlib, necə bir insanların başına gəlib. Amma bu meyxana yolu çox çətindir əslində. Həvəsdən düşə bilərsən, yəni hər bir söz gəlib dinləməyəsən, hər kəsin də qiymətini, verdiyi qiyməti çox da ciddiyə almaq lazımdır. Ona görə mən sənə bu yolda uğurlar arz edirəm və belə deyim sənə, bir 10 yaşlarından böyüyəndən aşağısı sənə bir tövsiyəm budur ki, yalnız qabağa bax, yalnız irəli get, mütaliə et, bizi gözəl meyxanalarla belə deyə sevindir yine. İnşallah, Allah sizin üçün mövzu olsun. Bayaqları dedin ki, 4-5 ildir haradasa meyxana deyirəm. O sənə haradasa neçə yaşına düşür? O mənim haradasa 9-10 yaşımda, belə deyim. O yaşda artıq nəsə tapmışdım özümdə. Nə olduğunu bilmirdim, amma tapmışdım da nəsə. Bu həvəs başı necə yarandı səndə? Mən onu bilmək istəyirəm. 10 yaşda bir uşaqdan gəlir söhbət ki, necə oldu ki, meyxana demək istədim? Mənim 6 yaşım olanda, 2014-də də gəlsin gedirdi Aynəs kanalında. Və 6 yaşında uşaq təbii ki, bilmir meyxana nədir, rədif, rafiyə nədir. Sadəcə evdə ona qulaq asırdılar, mən də musiqi kimi qulaq asırdım. Hı. Mənim yadımda qalmışdı ki, belə bir şey var. Sonra mənim 9 yaşım olanda mənim telefonum oldu, sosial şəbəkədən istifadə elədim YouTube-dan. Baxdım, nə sövüqar mənə çox belə xoş gəldi də. Və mən darağız adı götürüb gözüm qabağında deyirdim də, belə. Heç sən demirdim, amma deyirdim. Valideynlərin bəs buna necə yanaşdı, yəni sən meyxana deməyə bə? Əslində, hər ikisi də razı deyildi. Aha. İndi özündə də razı deyirlər. Xəbərlər var burada sənə. Bə, onu demişəm. Belə deyək, sənin bu yolda artıq dəstək olurlar valideynlər, yoxsa? Bəli, mənə bir dəstək hər zaman. Əsas da məncə meyxana deyənlərə ən birinci dəstək valideynlər olmalıdır. Yəni, meyxana ümumiyyətlə bir insan ki, artıq meyxana deyirsə, onu belə qabaqda almaq olmaz. Ən böyük dəstək məncə valideyn olur.
bir insana ki, mənə gəlir ki, bir meyxana deyənə evdən valideynlər dəstək olmazsa, inanmıram həmin o meyxanasının kariyerası və edim uğurlu oluna. Mən belə fikirləşirəm. Mən də qatılıram fikirlə, çünki evdən çıxanda icazə alıb çıxırsan. Sən əgər məsəl üçün deyirsən ki, gedirəm meyxana deməyə. Sənə icazə verilmirsə, sən istər-istəməz səbəbindən düşə bilərsən. Düşəcəksən də. Bu belə şuralar bu məndə olmuyor. Bayaqlar dedin ki, ali təhsil haqqında fikirləşirəm. Hara oxumaq istəyirsən, nədir fikirlərin? İncəsənət Universitetini istəyirəm, fikrimdə odur, aktyorluq fakültəsini. Aktyor olmaq istəyirsən? Aktyor olmaq istəmirəm. Biraz az da olsa o peşəyə də marağım olub, lap balacalıqdan. İstəyirəm ki, təhsilim olsun. Təhsildən kimi zəyən gəlib. Əlbəttə, təhsil mütləqdir. Bayaqları qeyd elədin ki, müqavilə cərini dinləmişəm. Elə deyəsən, onun da xiridarı olmuşsun. Yoxsa bir başqa bir meyxanasında xiridarı olmuşsun? Düzdür, daha çox rəhmətli müqavilə cəriyə qulaq asmışam. İndi də elə yenə də baxıram o meyxanalara, amma digər ustadlara da qulaq asmışam, yadıma düşənlərdən sadalıyım, yadıma düşməyənlər düzür sayarlar. Pünhan Əzmə qulaq asmışam, Allah rəhmət eləsin, Aydın Xırdalanlıya, Ruslan Müşfiqabad, Şəhriyar Günəşli, Qorxan Leşbatanlı, yəni bu adamları qulaq asmışam, Rəşad Dağlı inşallah Allah qapısını açsın. Mən bunu görməmişəm, amma belə deyək, bizi izləyənlər də bundan xəbərdar olmalıdır və bilmək istəyirəm ki, sən pis vərdişlərdən istifadə etsən, yoxsa yox? Niyə, heç bir pis vərdişim yoxdur. Pis xüsusiyyətim var ki, çıxı yatıram. Ona görə də mən burdan cavanlara səslənmək istəyirəm ki, baxın, gördüyünüz kimi, heç bir zəhərli maddələrdən istifadə etmədiyiniz halda, hətta siqaretdir də deyib üstündən keçməyir, o da elə zəhərlidir. Onlardan istifadə etmədiyi bir halda belə bir uğurlar qazanmaq olur. Ona görə də ehtiyac yoxdur. Daima sağlam həyat sürün, irəli addımlayın, uğurlar qazanmağa davam edin. Problemlərinizi həll etmək üçün ayıq başa və sağlam bədənə ehtiyacınız var. Narkotik vasitələr bu yolda dostumuz deyil. Tunar, gəncsən və sən inanıram ki, qarşında hədəflərin var. Hansı hədəflərin var? Və yaxud nə fikirləşirsən ki, gələcəkdə mən bunu eləyəcəm də yəni? Hədəflərim var meyxana barəsində. Əsası bunlardır ki, necə deyim, xiridarın həm hörmətini, həm sevgisini qazanım və özüm ürəyim istəyən kimi meyxana deyim. Necə ki, hansı tərzdə meyxanlara qulaq asıram, ondan da artıq meyxana deyim. Bunu bilmirəm, bazar hərəm qarşı yox. Niyə bazarırsan? İnşallah bazararsan. Hələ belə deyə, sən 15 yaşın var, 16-15, 15 yaşın var. Gələcəyin sən hələ qarşıda, əsasda həvəslərin düşmə, daim irəli getmək haqqında fikirləşkinəm və sənə bir sualım var, Meyxana Plus kanalına son söz verdiyinə və bu inanda sağolaşaq. Meyxana Plus kanalına təşəkkür edirəm. Çox sağ olun, dəyər verdiyiniz üçün, nəzər elədiyiniz üçün. İnşallah verişdə uğurlanlar. Sağ ol, biz də sənə uğurlar arzu edirik, Tunar. Bax belə, bu buraxılışımızın da artıq gəlib sonuna çatdıq. Bilməm, xoşunuza gəldi və yaxud da gəlmədi. Like etməsəniz də, nə bilim, abunə olmasanız da, əsas da fikirlərinizi bilmək istəyərəm. Əgər harcısa bir nöqsanım varsa, gələn verişdə bu nöqsanları buraxmayaq deyə. Yəni, ona görə əsas mənə üçün komment o qədər dəyərlidir. Belə deyək, qalan da like olmaq da, kanala abunə olmaq da sizin şəxsi fikrinizdir. Sağ olun, özünüzə yaxşı baxın. Mən vermişim öz könlüm yara, özü bilsin, istər el yeri hizlə yara, özü bilsin, bilmiş nə bəlalər gətirib başına zülfü, tökmüş yenə olmaq.